Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, dəyərli futbol həvəskarları. Bugün biz noyabrın 28-də keçirilən qarşılaşmalar barədə danışacağıq. Qrup mərhələsində artıq ikinci tura yekun vuruldu Qətərdəki mundialda və bugün qrup mərhələsində sonuncu, üçüncü tura start veriləcək. Biz də məhz bu qarşılaşmalar barədə, yəni ikinci turun son oyunları və üçüncü turun ilk görüşləri barədə bugün... Nə olsun, buyurun. Ata, yatmışsın, ne olsun? Pul sende ne kalsın ki? Tündür yatmışım, ha? Töre vur bakalım, görürsün, ha? Ben bilirdim sen böyle diyeceksen. Ona göre senin şekilini seçtim ki, seni sübüt eləyim. Yoksa seni sübüt eləmək olmur. De ha? Ya bir de görmüşsən o ayağım. Allah, bu necə olur? Neyse, onsuz da benim serialım başladı. Verin, ben seriala bakacağım. Az ne serial? Serial baktı. Dünya çempiyonası başladı. Ben futbola bakacağım. Özü de bu serialı o gün kurtarmadı. Ne oldu? Cədənin sünnətindən bəri o serialı gedir. Neçinci bölümdədir bu? Hələ 7646-cı seriyada hara qutarır. Prosta yarım saatlik reklam fasiləsinə çıxmışdı. Pay atomlar işə köçdün. Mən futbola baxacağam, mən bilirəm. Sonra gedib özətinə baxarsan. Onsuz da bu özətidir. Dedim ki, futbola baxırıq. Seriala baxacağam. Futbola baxırıq. Serial. Şun ya. Vay, vay gedim. Get bak, gör kim durdu. Salam. Salam. Adım Aytaşdır. Su filtre şirketinden gelirim. Filtre stansiyaya ihtiyacı olan evlerde filtre quraşdırırız sulara. Baba, ne oldu? Kimdi orada? Ha, ata, gelirim indi. İcazə verirsiniz, siz içeri keçib diğer aile üzvlerine de məlumat verirdim. Ha, ha, elbette. Buyurun, keçin, üzülü sayın yanından çıxıb. Sağ ol. Hoş gelmişsiniz kızım. Salam, bana, hoş gelmişsin. Ne mesele? Salam dayı, adım Aytacda. Bayağı qapıda oğlunuza da izah elədim. Su sistemində filtrasiyaya ehtiyacı olan evlərdə şirkətimizin yüksək keyfiyyətli filtrini qoşmağa gəlmişik. İstəyirsinizsə, sizin də su sisteminizə filtr qoşa bilərik. Bu filtr suyu zərərli maddələrdən, ərpdən, kirdən qoruyur. Daxili orqanlarınıza və dərinizə də müsbət təsir göstərir. Qiyməti cəmi 50 manatdır. Oh, nədir ki? Zəmzəm suyu zatdır. Orqanlara zədə təsir. Nədir o? Atam biraz zarafatçıldı, fikir vermeyin siz. Kızım, lazım böyle filtre zat. Mən qəşək özüm yüksək səviyyəli, keyfiyyətli, analog olmayan filtre düzeltmişəm qəşəyə və bütün suyu zadı süzür, o sudan içirik, hamımıza top kimi. Lazım böyle əlavə filtre zat bizə. Biz özür dilerim, sayın. Ata, denə olar sən. Necə lazımdır, ata, lazımdır. Sənin düzeltdiyin filtredir, sən canım. Klapanlarımız dağılıb o su içməkdən. Yaxşı, özü fikirləşmişsən. Heç olmasa bizi fikirləş, arvad uşağı fikirləş. Keçən dəfə anamın rentgen nəticələrinə baxıram, arvadın böyrəyində kubik var. Yazığın halına bax, askıranda burundan şebil gəlib tökülür. Arvad elə bir semin zavoddur. Əydi, yaxşı, yaxşı. Qızım, ged nə quraşdırırsan, gəti quraşdır. Bunlar olsun bezdiriblər məni. Çox gözəl, mən sizə təqdim edeyim. Onda zəhmət olmasa bu müqaviləyə imza atardınız. Quraşdırılma, təsdiq və zəmanət barəsindədir. Bir görüm, nədir bu? Cəmil! Bu nədir, bala? Başa düşmürəm. Bu nədir, xanım? O filtrin başlığıydı, bu isə gövdəsidir. Bunun da qiyməti 1500 manatdır. Hamısı sənəddə qeyd olunub, baxa bilərsiniz. Bu ki fırıldaqçılıqdır, belə şey olar? Hər nədir, artıq gecdir. Hamısı sənəddə qeyd olunub, heç nə sübut eləyə bilməzsiniz. Bir dəqiqə gözlə, mənim sevgilimin qardaşı polis mayorudur. Ona xəbər eləyim, gəlsin sizi götürsün. Gültəkin? Sən bütün günü bununla cükürləşsənə. Deyən də onun yeridir, sonra başa salaram. Deməli sən, dünəndən bəri buna görə məndən danışırsan, danışıb ünvanımızı öyrənib, evimizin şəraitini öyrənim. Mən də deyirəm, bu mənə niyə son texnik sualları verir? Deməli, sənə məqsədin buymuş. Ayıb olsun sənə. Neyinimə? Mən də belə pul qazanıram da. Nəysə, artıq gecdir.
Hər şey sənəddə qeyd olunub. Sizin bizə 1550 manat borcunuz var. Hansı sənəd? Eyb yox. Bizdə bir nüsxədə var. Hansı nüsxə? Dur. Bunlar hamısı dəlidir. Dur, gedək. Asif, bəs o ateşli gecələr danışmağımız? Nə ateşli gecələr? Hansı gecələr? Bir gün də danışıq, dünən yazmışsan mənə. Davay, bas bayraq. Amazar, bu şeybelin bazarda qiyməti nədir bilmirsən? Elə bil ki, əlimdə bir 40 günə ton yarım yüksək keyfiyyətli şeybel olacaq. Onu nətər sataq, neçə sataq?